Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiyəli aktrisa, rejissor Olcay Poyraz vəfat edib. Axşam az xəbər verir ki, aktrisa 80 yaşında dünyasını dəyişib. Qeyd edək ki, teatr aktrisası kimi fəaliyyət göstərən Olcay bir çox dublyajlarda da səsləndirmələr edib. Daha əvvəl müğənni aktyor Özkan Uğur'un da vəfat etdiyi açıqlanmışdı. Allah rəhmət eləsin.